98-ci maddə. Hazırda qüvvədədir. Hazırda qüvvədə yoxdur. Yeni maddə əlavə olunur. Təklif edilən əlavə. Maddə 98.1. Azərbaycan Respublikası Milli Məclisinin buraxılması. Azərbaycan Respublikası Milli Məclisinin eyni çağırışı 1 il ərzində 2 dəfə Azərbaycan Respublikasının Nazirlər Kabinetinə etimadsızlıq göstərdikdə və Azərbaycan Respublikası Prezidentinin təqdimatına əsasən Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinin, Azərbaycan Respublikası Ali Məhkəməsinin və Azərbaycan Respublikası Mərkəzi Bankı İdarə Heyətinin kollegial fəaliyyəti üçün zəruri olan sayda onlarla üzvlüyə namizədləri 2 dəfə təqdim edildikdən sonra qanunla müəyyən edilmiş müddətdə təyin etmədikdə, habelə bu Konstitusiyanın 94-cü və 95-ci maddələrində, 96-cı maddəsinin 2-ci, 3-cü, 4-cü və 5-ci hissələrində, 97-ci maddəsində göstərilən vəzifələrini aradan qaldırıla bilməyən səbəblər üzündən icra etmədikdə, Azərbaycan Respublikasının Prezidenti Azərbaycan Respublikasının Milli Məclisini buraxır. Əlavənin önəmi. Konstitusiyaya yeni maddənin əlavə edilməsi parlamentin nəzəri cəhətdən iflic vəziyyətə düşməsinin mümkünlüyü ilə bağlıdır. Bu təhlükə tək parlament yox, hər bir kollegial orqan üçün mümkündür. Belə olduğu halda prezident dövlətinin başçısı kimi Azərbaycan Respublikasının normal fəaliyyətini təmin etməlidir. Ümumiyyətlə ölkə rəhbərinin parlamenti buraxma səlahiyyətinə malik olması bir sıra ölkələrin qanunvericiliyində əksini tapır. Bəzi qonşu ölkələrin başçıları son illərdə bu praktikadan istifadə ediblər. Misal üçün 1993-cü ildə Yeltsin, 2007 və 2008-ci illərdə Yushchenko 2 dəfə parlamentin buraxılması barədə sərəncam imzalayıb. 2009-cu ildə Vladimir Voronin Moldova parlamentini, 2007-ci ildə Bakiyev Qırğızistan parlamentini, 2009-cu ildə Nazarbayev Qazaxıstan parlamentini, 2014-cü ildə isə Poroshenko Ukrayna Radasını buraxıb. Gürcüstan qanunvericiliyində də parlamentin buraxılması proseduru nəzərdə tutulub. Avropa ölkələrində də parlamentin ölkə rəhbəri tərəfindən buraxılması mümkündür. Belə ki, Almaniya qanunvericiliyinə əsasən istisna hallarda federal prezident qanunverici orqanı buraxa bilər. Eyni qayda Fransada da mövcuddur. 1972-ci ildə Fransa prezidenti olmuş Charles de Gaulle aşağı palatanın buraxılması ilə bağlı qərar qəbul etmişdi.